Canlarım ciyərlərim. Mənim canlarım ciyərlərim. Allah sizi bərxudar eləsin. Bəxtiyar eləsin. Türkiye kanallarına baxıram da. Bir de CNN 20-25 bin adam canlı izləyir. CNN. Qalanlar baxırsan Haber Globaldan belə, nə bilim o Sözcüdən belə. YouTube'da canlı danışırlar. YouTube'da canlı danışırlar. Baxırsan ki, televiziyalarda nə qədər izləyirlər onu deyəmərəm, amma YouTube'da canlı danışırlar. 2000, 3000, 1700, bəzi hallarda 4000, 5000. Yəni bizi qədər izləyicisi var. Balaca ölkə, balaca xalq, balaca kanal. O demək ki, Azərbaycan xalqı daha pis doyubdur. Xirtdəyə yığılıbdır. Xalqım azad olmaq istəyir. Xalqım daha bezibdir. Ölümlə qalımın astanasındadır. Vallah dirənmişik. Billah dirənmişik. Vallah billah dirənmişik. İnan Allah'a deyirəm. Həm xalq dirənib, həm İlham Əliyev dirənib, həm də qürbətdə olan bizi kimi siyasi fəallar, xalqın sözünü deyənlər. Çox dirənmişik. Vallahi də deyirəm, billahi də. Dəstək olan az. Media dəstəyi bu arada ilımlıdır, qane eləyir. Maddi dəstək ümumiyyətcə yox səviyyəsindədir. Çox azdır. Çox azdır, çox. Elə bir ki, çörək tarafı düşünürsən ki, sabah bazarı nətər eləyəcəm, ay Allah. Düşünürsən, bir də Allah Taala yetirdi, biri 50 manat, 100 manat, 100 dollar göndərdi. Belə. Bəlkə bu tutunmağa çalışır. Dirənmiş yerdə. Bir qırıq qalıb, bir aşama qalıb, bir dənə aşama, son aşama qalıb. Bu yamacıda, bu yoxşuda qalxandan sonra cənnət bizi gözləyir. Bu dünyada cənnət yaşayacağıq. Vəssalam. Qardır, dəyərli həmvətənlər. Mənə qabil deyərlər. Bu köynəyi 7 il bundan qabaq almışam, görürsünüz? Köynəyim yüyülüb deyə geyinirəm. Mənə qabil deyərlər. Prezident olanda da Paşinyan kimi. Görürsünüz, abi, bu köynəyimi gətirib geyinəcəm. Mən israfçı adam deyiləm. Xalqın sərvətinə, malına göz dikən adam deyiləm. Sizə bu dünyada cənnəti yaşatmağa gələcəm. Əvvəllər bir şey, Əli Kəriminin vaxtında, Xalq Cəbhəsinin xod gedən vaxtında belə bir şey uydurmuşdular ki, İlham Əliyev yiyib doyubdur, Heydər Əliyev yiyib doyubdur, gələn ac gələcək. Hakimiyyət davası eləyirlər. Və bu AXC bir müsavat cütlüyüz. Biz tamamen bunlardan ayrıldıq, aralandıq. Və biz subut elədik ki, ay millət, bunların hakimiyyətə bağlı adamları var. Əli Kəriminin muavinləri hamısı getdi İlhamın yanında oturdu. Fuat qəhrəmanlı qalmışdı, o da gördünüz mü? Mən deyən oldu, hakimiyyətin maraqlarından danışırdı. Adam dedi, işgəncə ilə danışmışam, şantajla danışmışam. Adam dedi. Amma bunu sənin videon yayımlanmamışdan qabaq desəydin daha yaxşı olmazdı mı? Ha? Dəyərli həmvətənlər, dəyərli soydaşlar, qardaşlar, bacılar. Biz ortaya çıxandan sonra, ortaya qoyduqca Meydan TV'nin rəhbəri var idi, Emin Milli. Neçə milyona satıldı. Atılan dırnağım olanmazdı. Dedi, Arif Yunus var ya, o gəldi o heykələ baş əyən, Ramiz Yunus, üzr istəyirəm. Heykələ baş əyməyə gəldi, ha. Port Bakudan ev verdilər. 0 kilometrə cip verdilər. Milyon yarım pul verdilər. Şəxsi axranalar verdilər. Ha, o Ramizdir ki, mənim atılan dırnağım ondan böyük. Ona 3 milyon xərcləyən hökumət mənə neçə milyon verər? Bir düşünmüsünüz mü? Mənə nələr təşrif olundu, düşünmüsünüz? İndi bildinizmi, mən prezident olsam belə, Paşinyandan bahalı paltarım olmayacaq. Saakashvilidən, o Avropanın prezidentlərindən. Velosipeddə gəzəcəyəm. İndi siz bildinizmi ki, milyonlara satılmayan qabil kimi xalqın oğlanları var. Avropada, Amerikada mübarizə aparan oğlanları var. İndi siz bildinizmi ki, Oğuz soyundan gələn şərəfli oğullar siyasəti bazara qədər yox, məzara qədər yürüdür. İndi siz bildinizmi? Bu söhbəti leksikondan çıxartdıq biz. Mən şəxsən başda oldum ki, biz hakimiyyətə gəlsək belə xalqın kuruşuna, qəpiyinə əl vurmayacaq. Bu söhbəti biz leksikondan çıxartdıq və başda mən oldum. İkinci, Avropada danışmaq asaddır deyə bu söhbəti mən və bloger yoldaşlarım leksikondan çıxartdıq. Birinci də hücuma məruz qalan mən oldum. Yaralanan mən oldum. Bəli, Avropada danışmaq asaddır deyənlər. Artıq Avropada öldürülən siyasi fəalları gördünüz. Yaralanan siyasi fəalları gördünüz. Artıq Avropada Azərbaycan dövlət salalar içəri ya satılır, ya satılmıyor. Avropadakılar birbaşa ölümlə qalımın astanasındadırlar. Niyaməddin Əhmədov, Əlzamin Salayevlər bizə görə türmədə yatırlar. Bizə görə türmədə otururlar. Xalq cəbhəsində bir neçə yapılanma var. Xalq cəbhəsi Rusiyada yaradılıbdır. Bütün 15 respublikanın 15'ində də bu və ya buna oxşar partiyalar yaratdılar. Bəli, indi də dijurnu kimi saxlayıblar Əli Kərimov orada. Axırıncı variantı ölkənin başına gətirməyə. Gəlsin. Amma əcaba Əli Kərimli ilə 1-ci Avropadaşlarını öldürməyə çalışacaq. Xalq cəbhəsində neçə yapılanma var? Xalq cəbhəsində Əlzamin Salayev bütün toplantılarda niyə görə mənim üstümdə, bizlərin üstündə mübahisə eləyirdi orada Məmməd İbrahimlərlə? Niyə görə xalq cəbhəsində üzv ol deyən, göndərdiyimiz adamlarla məzələnib alay eləyirlər, söyüş söyənlər? Ay kişi, xalq cəbhəsindən tam etibar yoxdur. Etibar var.
Ama tam etibar yok. Tam etibar. Mehman Hüseyin o meydandadır. Kimlərinsə himayəsindədir. Gah deyir qisas alıram, gah deyir həvəs alıram. Tam etibar elədiyiniz adam Qabil Türkoğlu'dur. Tam etibar elədiyiniz adam. Vəssalam. Var tam etibar elədiyiniz adamlar. Bugün də çox adam var ki meydandadır. Əcaba onlara milyon verilsə, mövqeyini dəyişəcəklər. Məsələ budur. Məsələ budur. Değerlendirmem. Görürsünüz son zamanlarda siyasi fərların hamısını adını çəkirəm, qiymətləndirirəm ki, halal olsun, nələr eləyirlər, nələr eləyirlər. Amma əcaba mübarizəni hara qədər aparacaqlar? Hələ ki, alqışlayırıqsa dəstəkləməliyik. Kim hara qədər aparacaq? Aparacaq. İnsan ömrü qısadır, insan canı şirindir. Adamın özünə işgəncə vermirlər. Əzizlərinin canını yakırlar. Ona görə mən hər şeyimdən bezmişəm. Mənim əzizim Azərbaycan xalqıdır. Azərbaycan xalqının ağı qaradan seçə bilən hissəsi, qeyrətli, namuslu hissəsi mənim ana bacılarım, qardaşlarımdır. Böyüyüm, kiçiyim, fərq etməz. Kiçiklər, böyüklər, istər qadın, istər kişi, aslanın erkəyin dişisi olmaz. Bunlar hamısı bizim millətimizdir. Mənim əzizlərim, canım ciyərimdir. Mənim evim, mənim Azərbaycanımdır. Mənim ailə namusum, ailəm, mənim millətimdir. Hadi get. Yeganə adamam əlimi necə və Qurana basmışam sizə xidmət edəcəyim. Aylarla Almanya'da ac qaldıq, suz qaldıq aylarla. Hələ indi məni tanıyırlar, qara düşərəmsə zəng eləyirəm, 5 manat göndər deyirəm. Ya burada deyirəm. Əvvəl buna imkan yox idi. Aylarla ac qaldıq, suz qaldıq, vurulduq, yaralandıq. Almanya'nın ortasında uşaq qucağımızda ora qaçdıq, bura qaçdıq. Ölümlərdən ölüm bəyəndik. Hücumlara məruz qaldıq. Amma əqidəmizdən dönmədik. Bugün də mənim ailəm istədiyini yeyə bilmir. Bugün də mənim ailəm istədiyini gəzə bilmir. Bugün də ailəmin paltarını, ayaqqabılarını ala bilmirəm. İstənilən səviyyədə. İstənilən səviyyədə deyəndə ayaqqabısı cırılıb alamıram da. Bu da nə istənilən səviyyədə. Sanki 200 evroluk alamıram da. 150 evroluğa gücüm çatır, belə obraz alınmaz. Değerli vətəndaşlar, ac, tuz, paltarsız qaldığımız günlər çox oldu. Tapel marketlərdən 1 manatlıq yeməklər aldıq. Ot yedik. İkinci el dükkanlardan paltarlar aldıq. Hər cürə istirablara dayandıq. Değerli vətənlərim, aclığımız, susuzluğumuz, soyuqda qalan günlərimiz çox oldu. Ancaq ümidsiz günlərim olmadı. İlhamın Interpolu, İlhamın killerləri məni götürməsin deyə 15-20-25 dərəcə marozda səhərə qədər çöllərdə oldum. Belimdə beşmişox, içində termos, donmayım deyə. Arada tez-tez çay içirdim. Tüpürən kimi, burnuman su nətərkəlidir. Düşən kimi donurdu. Buralarım hamısı burun suyu, ağız suyu. İlhan Əliyev'in satın aldığı qüvvələr məni aparacaq. İstər Interpoldan, istər Deportdan. Şükür Allaha, çoxsu gerdə qaldı. O günlərdə mən satılmadımsa, hələ onda satılmaq üçün çox təşrif gəlirdi. Məni hələ tanımırdılar. O günlərdə belə satılmadımsa, bu günlərdə mi satılacaq? Bu günlərdə mi əyiləcəm? Əsla mümkün deyil. Ölkəmizi bu sümsüklərdən, bu yamyamlardan, Epstein'də pedofillik eləyən, yamyamlıq eləyən bu şərəfsizlərdən ölkəmizi azad eləməyin bir addımlığındayıq. Əl-ələ, omuz-omuza bunları rədd edəcəyik. May ayının 5-i 10 arası bir hadisə olacaq. Ümumiyyətcə İlhamın ölməsi, İlhamın gəbərməsi 5 rəqəmindən bağlı olacaq. İlham Əliyevin kitabı çoxdan bağlanıbdır, sadəcə sürülmə əmri veriləcək. Sürülmə əmri. Rədd ol komandası. Ona görə Türk ordusunu qarşılamağa hazır olun. Siz məndən sizə deməkdir. Fars, Rus yox. Türk ordusunu qarşılamağa hazır olun. Bu ərəfədə Türkiyə siyasətini, Erdoğan siyasətini dəstəkləyin. Məndən sizə deməkdir. Erdoğan düzgün mövqeyi tutdu bu arada. Erdoğan siyasətini, Türkiye'nin mövqeyi Avropanın ilə eyni zamanda Britanya mövqeyidir. Dəstəkləyin. Değerli vətənlərim, dualarınız xalqımızdan mübarizə aparan oğullarla olsun. En güçlü qəhrəmanımız Mübariz İbrahimov, Polat Həşimov, Raquf Pəncəli olsa da onların hamısı birləşsə en zəif siyasi məhbus qədər cəsarəti yoxdur. İndi görün siyasi məhbuslar necə cəsarətə malikdir. Polat Həşimov, Mübariz İbrahimov, Raquf Pəncəli sağ olsaydı İlhama qarşı çıxa bilərdimi? Amma bugün Niyaməddin Əhmədovlar, Əzaminlər, dindarlar, cəbhəçilər, jurnalist qızlar necə qəhrəmanlıq eləyirlər, necə sınmadan insan ömrü qısadır, ömürlərini çürüdürlər amma satılmırlar. Ona görə, qardaşlar, 40 il rəzil qul kimi yaşamaqdansa bir gün azad yaşamaq yaxşıdır.
Bunu bizim babalarımız bu prinsiple yaşayırdı. Götünü vererek, arvadını vererek, kızını reisin altına sokarak yaşamak bize yaraşmaz. Eğilerek yaşamak, sınarak yaşamak bize yaraşmaz. Vesselam. Sadece etti. Elbette cəbhəylə ehtiyatlı davranacaq. Elbette. Nətər olur cəbhədə qabil deyənlərin hamısı türmədə. Qabil deyənlərin hamısını bastılar türməyə. Avropadakı cəbhəçilər demək olar ki, Qənimət bəydən başqa bizi axtaran, tapan, salam verən tapmaq olmur. Nəyin keyfindən çıxartmaq. Salam verən tapmaq olmur. Əlbəttə ki. Əlbəttə ki, cəbhəçilərin çoxu oturmalıdır, siyasi oturum, siyasəti tanımır. Aksiyaya qatılmır. İndi müsabatın başını olmaya çoxdan buraxmışıq. Umman yerdən düşərlər, biraz ummacağımız cəbhədir. Əli Kərimin ətrafının çoxsu xain çıxdı, satqın çıxdı. Əlbəttə ki, cəbhə Rusiyada yaradılıb. Əlbəttə ki, Elçi bəy Heydərin qohumu olub, hökuməti təhvil verildi. Əlbəttə ki, cəbhədə onun qabağına dombalırsa, baş əyirsə, gül qoyursa. Əlbəttə ki, bunlar bir balaca şübhəli yanaşaram mən bunlara. Amma bütün hallarda xalq cəbhəsi qeyrətli oğullarla doludur, qeyrətli sevənləri ilə doludur. Əlbəttə ki, 3 bloger, 5 bloger bir yerə yığılır, oranın birini satın almaq istəyirlər. Əlbəttə. Necə olur? Azərbaycanda Əli Kərimin ətrafı satıldı, Avropada qənimətin ətrafı satıldı. Nətər olur? Qadınız alayım sizi. Deyək ki, Azərbaycanda qolunu vurub satın alırlar. Bəs Avropada bir saymayın da hatta. Bəs qadınız alayım, başınıza dönüm sizin. Necə olur bu? Münasib kitaba dəftərə yazın. Nətər olur? Qabilin salam verdiyi bloger komandasının düz deyim, mübarizədən geriləyən, çıxmayan, öz işi ilə məşğul olanlar oldu. Amma bizə qarşı çıxan oldu mu? Çətin momentlərində, çətin momentlərdə. İmaməddini də efirdə görürük. Süleymanı da sosial şəbəkələrdə görürük. Çətin momentlərdə. Sərt də paylaşımlar eləyirlər. Nətər olur? Qabilin yanına gələn, Qabilin çörək belə kəsmədiyi adamları satılıb üstümüzə hoppanmır. Amma istər Avropada, istər Azərbaycanda bəzi yüksək titullara verilən partiyaçılar bizə hoppanır üstümüzə. İstər Müsavat, istər Xalq Cəbhəsi. Olmaz qadın alim belə şey. Ona görə mən nə bileyim indi İlham Əliyevlə Əli Kərimin hansı qaranlıq əlaqələri olmayıbdır. Mən nə bilim, sabah mən ona gələndə mən elə birinci məni öldürtürəcəklər. Ona görə işimizi ehtiyatlı görürük. Biz onu nəzərə alırıq biz. Bəli, nəzərə alırıq. Qubad barədə arxayınam. Qubad İbadov. Amma xalq cəbhəsi biraz necə deyiləm, şübhəli yapılanmadır. Şübhəli oyunlar olur, şübhəli məqamlar olubdur. Biraz şübhələnirəm mən. İnşallah şübhələrimdə yalan çıxaram. İnşallah. Amma fakt şu, Avropada bu qədər minlərlə cəbhəçi oturmalı. Biri mənim efrimə çıxırmı? Yox. Biri mənə dəstək verirmi? Yox. Fakt şu, Azərbaycanda qabil sevən adamlar daimi partiyanın iclaslarında mənə görə mübahisə edirdilərmi? Hə. Mənim göndərdiyim cəbhəyə üzv olmaq adamları alay edirdilərmi? Hə. Məni sevənlərin hamısını türməyə doldurdularmı? Hə. Və nə oldu? Mənim nəslimə qırmızı qoydular. Nəslimə. Nəsildən kimsə xaricə gedə bilmir. Qardaş, nə bilim, bir oğlu, xaloğlu, dayı, nə? Nətər olur bəs? Fuad Qəhrəmanlı kimi adam çıxa bilir ölkədə. Nətər olur Belə şey olar mı? Belə insafsızlıq olar mı? Hər nəysə. Mən demirəm, belə belədir. Nə qədər olmasa, kim gəlsə də, Əli Kərimi də gəlsə, Əli Məmməd Pirvəli kim gəlsə də İlhamdan yaxşı olacaq. Amma nə dərəcədə xalqa xidmət eləyəcək? Nə dərəcə bu siyasi fəallara xidmət eləyəcək? Bu işə soru altında. İsrailə satılacaq mı? Yahudilər yenə İlhamın gününə salacaq mı? İlhamı da Türkiyə gətirdi hakimiyyətə. Kim getdi? Süleyman Demirel. Odur bax. Britaniya arxa durdu. Sonra Rusiya, sonra. Axırı nə oldu? Axırı nə oldu? İndi kimin əlindədir? Yəni, çox şey danışmaq olar. Adamda o, indi Əli Kərimi dünən həbs edilir, bildik. Ona qədər Azərbaycana insan al verir, orqan al verir, narkotik al verir. Türkiyə partiya rəhbərləri, CHP-nin rəhbəri belə buna Türkiyədə toxundu. Niyə bizim cəbhəçilər toxunmur? Niyə? Oradakılar toxunmur, buradakılar toxunsun. Fuad Qəhrəmanlı niyə mən axtarıb tapır? Niyə Turalı tapır? Turaldan Fuad Qəhrəmanlı bir-birini yiyiblər, cəbhə. Niyə indi onu tapırlar, məni tapırlar? Qadınız olun. Hani siz gəlin də biraz həmrəy olaq da, yaxınlaşaq da bir-birimizə. Natiq Adilov'u isə efirə dəvət elədim. Ya məni dəvət eləsin dedim. Qarşılıq gördün mü? Yox. Başınıza dönün. Xalq cəbhəsi şübhəli qurum, şübhəli duruma gəlibdir. Bunu açıq deyirəm mən. Məni kimi bir adam, ömrü boyu Əli Kərimi dəstəkləyən adam, məni kimi adam bilmirəm Əli Kərimi ölkən başa gələndə. Gələnə kimi sərf eləyirəm Əli Kərim deyə. Gələndən sonra birinci məni mi öldürtürəcək, yoxsa ikinci mi öldürtürəcək mən? Biz uşaq deyilik biz. Biz vaxtları bütün cəbhə üstümə gələndə, Əli Kərimli zat, bütün o cəbhəçiləri üstümə, qabilə deyin bu kinematografdan danışmasın deyəndə, Gültəkindən danışmasın, nə Fuaddan danışmasın. Nə oldu? Hələ Məmməd İbrahimin də danışığı ortaya çıxacaq. Ay ki, biz
Çox uzaq görən adamıyıq. Çox uzaq görən adamıyıq. Şübhələndiyimiz adamdan da elə rəftar eləyirik ki, sabah dalda da, üzdə nətəri isə dalda da elə oluruq. Ortaya bir şey çıxarda bilmirlər. Vəssalam. Ona görə dostlar, qardaşlar, belə bir vəziyyətdir var. İlham Əliyev ölür, İlham Əliyev gedir. Hamınız bilirsiniz bunu. Bunu həyatında da, yuxularında da, gedişatda da, hər şeydə hiss edirsən bunu. Elə deyilmi? Elə. Elə deyilmi? Elə. Ya belə bir vaxtda hanı bu cəbhəçilər? Hanı bu Avropadakı Amerikadakılar? Niyə çıxmırsınız efirlərə? Niyə zəng eləmirsiniz efirlərə? Sabah deyəcəksən Əli Kərimli, cəbhəçi olmuşam, mənə vəzifə ver. İcra başçısı gəlim, icra başçısı deyəcəksən Gədəbəyə. Ya falan yerə. Haradasan bə? Əksəriyyətiniz qazanırsınız. Deyək ki, belə həmrəylik eləmirsiniz də. Siyasətin başı buraxıbsınız. Heç olmasa bircə gün qazandığınız qara pul var, qara. Qara yarı. Bir dənə birinə kömək eləyin də siyasi məhbusa. 5-6 nəfər kömək eləyir də. Kömək eləyin də siyasi məhbusa. Blogerlər qalsın qırağa, siz olsa bizi bəyənmirsiniz. Değerli həmvətənlər, değerli soydaşlar. Dəhşətdir, dəhşət. Çox dəhşətlidir. Hər nəysə. Yapılanma bizlikdir. İndən sonra durumu, ayarları biz köklüyürük. Vəssalam. Sadəcə. Değerli həmvətənlər, hər şey biz istədiyimiz kimi olacaq. Buna arxayın ola bilərsiniz. Biz istədiyimiz kimi ola bilər, düzdür. Keçid hökumətini Əli Kərimin təmin eləsin. Ola bilər, Quba Dibadov, kimsə də təmin eləsin. Ola bilər. Amma değerli həmvətənlərim, biləsiniz ki, biz prezidentliyə namizədliyimizi də qoyacağıq ortaya. Dərhal partiyanı da yaradacağıq. Mən sizə keçən dedim, son zamanlar, son illərdə, son 10 illiklərdə görmüşük ki, partiya yaranan bir neçə ay sonra ölkənin başına gəlir. Ya 1-2 il sonra ölkənin başına gəlir. Bax, bütün bu partiyalar Erdoğandan belə, Paşinyandan belə, Zelenskidən belə, hamısı belə olur. İnşallah bütün arzularımıza, istəklərimizə çatacağıq. Əsas o da ola bilər, kimsə məni bəyənmir. Əli Kərimli bəyənir, Quba Dibadovunu bəyənir, Tural Sadıqlı. Allah canınıza dəyməsin. Əsas o da ilhamı devirək oradan. Qoy Əli Kərimli gəlsin. Qoy məni öldürtdürməyi düşünsün, amma Əli Kərimli gəlsin. Qoy Quba Dibadovunu gəlsin. Qoy nə bilim kim gəlir gəlsin, Seymur Həzi gəlsin. Axırı ki, ilham getsin, Mehriban getsin, bu Dəccəl, Yecüc, Mecüc getsin. Əsas bizim amanımız bu olmalı. Kim gəlir gəlsin, Laporduxan gəlsin. Əsas odur ki, Əl Paşayevləri rədd eləyək. Əsas budur. Amma Elçibəy kimi ağzından hörrə tökülən bir adam gələcəksə, yalvara Mehribanı gətirəcəksiniz. Nə Ulu Baba, Qoca Baba deyə Əli Kərimli Elçibəy yolu gedəcəksə, biz çox əziyyət çəkəcəyik. Zəki dayı deyir, cərrah lazımdır, cərrah. Əli Kərimdən cərrah olanmaz. Əli Kərimli nə görübdür? Nə görür? Yalnız mitiyle danışırdı. Nə görüb Əli Kərim? Dünyada gör, hansı bölgələrdə xidmət eləmişəm, haralarda olmuşam, hansı kollektivlərdə, haralarda rəhbər vəzifələrdə olmuşam. Arxivim necə açıqdır, xalq üçün, ilham üçün. Mənim əcaba keçmişimdə mübarizəmə bir xələl gələsi bir şey olsaydı, məni nə günə qoyardılar? Demək ki, bu qədər İlham Əliyevdən düşmən oldum, mübarizəmə ləkə gətirə biləsi bir şey ortaya qoyamadılar. Amma Xalq Cəbhəsinin rəhbərliyi ehtiyatla davranır. Qarşılıqlı anlaşma ilə davranırlar. Sərhədləri keçmirlər. Sərhədləri keçmədiyi üçün də şübhələnirəm. Tanınmış cəbhəçilər mənə yaxın gəlməsi belə sərhədi keçməkdir, ona görə şübhələnirəm. Niyə gəlmirsiniz yaxın? Söyüş söyən prezident olmaz. Söyüş söymək siyasi tərbiyəsizlikdir. Trump hər gün söyləyir. Putin söyür, Trump söyür. Zelenski şeyini çıxardıb ortaya qoyur. Erdoğan'ı orada saxlayan Baxçeli söyür. Hamıya söyüş olar. Bir dənə qabil söyüş söyürsə bundan prezident olmaz elə mi? Hə, Yeltsin Təhlükəsizlik Şurasında qadınların məməsini əlləyirdi. Buradan salırdı əlinin içinə döşünə. Yeltsin. İçib gəlirdi. Belələrindən olar, qabildən olmaz elə mi? Ha? Dünən də Trump söydü. Demokratlar da söydü. Hər nəysə, sağ olun, var olun. Qardaş, hazır olun qabilə səs verməyə. Başqa çare yoxdur. Qabilə səs versəniz, hər şeyə nail olacaqsınız. Qabilə səs verməsəniz, az şeyə nail olacaqsınız. Hər şeyə yox. Vəssalam. Mənə nə var? 2 evladım Almaniyada ən yüksək məktəblərdə oxuyurlar, birinci oxuyurlar, özlərinə yer eləyiblər, statusum çox böyükdür, dünyanın bir çox ölkələrində yaşaya bilərəm, təminatımı da devlət ödəyir. Yeri gəzə bir balaca bir, məni sevənlərlə bir yerdə bir dönərxana da aça bilərəm, bir iş də qura bilərəm, ev işi də qura bilərəm. Heç nə eləməsəm də Amazonla danışıb bir it maskası tikib buradan Optavoy verə bilərəm. Yəni çörəyimi çıxardaram. Mənə nə var? Əli Kərimli gəlsin. Gözüm üstə yeri var. Mənə nə var? Təzminatımı alacam mı? Yoldaşımın 50'lik pulunu, mənim 50'lik pulumu 10 illik onu alacam mı? 10 illik. 10 illik 50'lik pulum 9 illik nə qədər eləyir? Otunu hesablayın. 150 min civarında pul eləyir. 150 min. 150 min. İlham Əliyevdən də buradan təzminat verib. Məni məhkəməyə verən,
Aşıq Namiqlərdən, Kamil, deyək ki, mən prezident olmasam belə, Aşıq Namiqlərə görə ödədiyim pullar, Kamil Zeynallılara görə ödədiyim pullar, İlhamın məhkəmələrinə, İlhamın o məni məhkəməyə verdiyi o adamları məhkəməyə verməkdən, Azərbaycanın keçmiş hakimiyyətini, keçmiş məmurlarını məhkəməyə verməkdən, təzminatımı burada otduğum yerdə alacaqmı? Bir neçə 100 min alacaqmı? Dur yerindən 150 min Azərbaycanın məhkəmələrindən pensiyalarımı alacaqmı? Qardaş, o pula bir dənə ev, bir dənə də ikinci otaqlı ev. Almaniyada nə düşüyor? 50 min ev var, 70 min ev var. Təzminatımı alsam bir ev alaram. Azərbaycandan o pensiyalarımı alsam bir ev düşür. Bu yandan da məni məhkəməyə verilən bu təzminatlarda alsam, bir iş yeri, mini fabrik, mini belə dönərxana alacağım, dönərxana. Vəssalam, dönərxana. Bir balaca stalova, başımı qatacağım. Ya bir balaca bir, necə deyərlər, bir o Azərbaycanda bir yekətəhər ev var, deyək ki, 2 mərtəbə, 3 mərtəbə. Elə bir ev kimi alırsan 150 minə, 3 belədə, 6 dənə ev. Birində özüm yerləşirəm, qalanını da 700 mindən kiraya verirəm. Vəssalam, oturub orada həyatımı yaşayıram. Tutardı. Xalq məni bu həddə gətiribdir. O görəvi mənə məsləhət verəcəksə, bir nömrəli Azərbaycanda qabil deyilir. Azərbaycanda 2 adamdan danışılır. Ən çox. Qabil və İlham Əliyev. İlhamın uğraşdığından, Qabilin şərəfli divijeniyasından, danışığından, mübarizəsindən. Xalq məni axıra kimi o kürsüyə gətirəcək, ömrümün axıra kimi sizə xidmət edəcəyəm. 5 il mən, 5 ildən sonra bir başqası, estafeti ötürə gedəcəyəm. Kitar, Yapon kileyi tökülüb o kresloya yapışmaq istəməyəcəyəm. Yox, siz mənə o kürsünü məsləhət görməsəniz, xalq məsləhət görməsə, 2 variant var. Mənim seçdiyim, mənim də istədiyim şərəfli adam gəldisə, qurpundan yapışacağıq. Müxalifətdə ya iktidarda. Yox, bizə qoz qoymayan gəldisə, dəyərli vətənlərim, oturacağım Avropada həyatımı yaşayacağım. Vəssalam, gedib balıqdan zadan tutacaq. Tutardı. Yenə İsrailin hansısa bir İlham Əliyev kimi türküsü gəlib orada oturacaqsa, yenə Şamiyanların hansısa qanunu daşıyan kimsə gəlib orada oturacaqsınızsa, qüsura baxmayın. İlham Əliyevdir, Putindir, Erdoğandır, bunlar imperiyalaşıblar. Bunlar yüddəşiblər, fir oynaşıblar. Bunlar öləndən sonra kim gəlsə də xalq onu bir həftəyə devirə bilər. Ona görə qardaşlar, sırmayın, usanmayın. Dəstəyinizi əskik eləməyin. Mənə mi, ya hansısa bir şərəfli adama mı? Bütün hallarda şübhəli adamlardan uzaq olun. Mən namizədliyim olmasa, əlbəttə ki, Qubad bəyə səs verin, Əli Kərimliyə səs verin. Yox, mən varımsa orada. Mən %100% şübhəli adam deyiləm da. Mən özüm şəxsən %100% Əli Kərimliyə etibar edə bilmirəm. Son zamanlarda. Əvvəl eləyirdim. Son zamanlarda eləyə bilmirəm. Çünki ətrafından çıxanlar hamısı bizi padudar qoyur. Ətrafından çıxanlar hamısı İlhamın yanına gedir. Ətrafındakilərin çoxsu satılır. Mən niyə ətrafım satılmır? Göstərin də, Manav satıldı mı? İmaməddin satıldı mı? Süleyman satıldı mı? Orxan satıldı mı? Zəki satıldı mı? Elşadı, Məhəmmədi, Turalı satıldı mı? Son zamanlar daha da mübarizələrini qiymətləndirirəm bunların. Nədir olur? Mən hələ burada çörək kəsmirik, ətrafımızda deyil, uzaqdan uzağa. Mənim yanımdakılar satılmır. Gedib heykələ baş əymir. Amma ilah, mənim sevdiyim Qənimət bəyin yanından gedib heykələ baş əyirlər. İlhamın yanından, nə bilim, Azərbaycandakı baş əysin, Avropadakı baş əysin. Olmuraq qadın başına dönün belə şeylər. Olmuraq. Baş əydin, Allah canıma dəyməsin. Bizim arada bir əl tut da bizə də. Arada bir əl tut bizə də, bir işlərimizi görək də. Bəli, Emin Milli. Şərəfliyəm deyə mübarizə aparın. Elə 2 milyon aldın da. 2 milyonun 100 minini siyasi məhbuslarla, siyasi blogerlərə xərclədə. Nə olar ki? Nə olar ki? Adam deyilsiniz çünki. Elə adam satıla bilər ki, deyəsən, Allah bunun canını sağ eləsin. Satıl. Amma bunlar satılmağı da belə bağışlanmaz səviyyədə satılırlar. Bağışlanmaz səviyyədə satılırlar. Hər nəysə. Sağ olun, salamat qalın, bərxudar və bəxtiyar olun dostlar. Narahat olmayın. Hər şey gözəl olacaq. Əvvəl bizim hesabatımızı kimlərdənsə soruşurdular. İndi özümüz hesab soruruq. Dəyərlənmədən. Narahat olmayın. Hər şey gözəl olacaq. Əli Kərimlidir ki, həbsə girməmişdən qabaq 2 dəfə danışdı. Dedi ki, Avropadakılardan İlham Əliyev dad eləyir. İlham Əliyevi qorxuya salıb. Avropa. Avropadakılar deyəndə Qənimət bəyə 40 ildir danışır. Avropada kimlər dad eləyir? Kimlər? Qabillər, Turallar, Mirzəlilər, Mehmanlar, Orxanlar, Manaflar. Bu şey Qəniməti radikallaşdırdı. Mehman Hüseyin Hoca Osman qızının efirində hansı məmurun arvadının nətər qayırıb onu danışır. Qənimət bəy söyüşü daha açıq efirə verir. Hoşunuza dönün. Görürsünüz nə gözəl sistem yaratıdıq. Gördünüz nətər vəziyyət yaratır. Çünki çoxluq bizik. Azlıq çoxluğa tabedir. Tabedir. Bəli, dəyərli vətənlərim. Azlıq çoxluğa tabedir. İndi isə Əfqan Muxtarını görürsünüz. Fırtınadır, vəhşiləşibdir. Maşallah, maşallah. Elə darmadağın edir ki, yazılarını Trump yayımlayır. Yazıları dünya mətbuatında yayımlanır. Ona görə maşallah olsun maşallah. Avropa sözünü deyir,
Amerikada da 2 qrup var. Adilcinin qrupu. Bir də, yəni Adilci deyəndə Tofiq Yaqublu'nun oğlu. Bir də orada var Murad. Hər ikisinin aksiyalarını görürəm və yüksək qiymətləndirirəm. Eşq olsun. Eşq olsun, eşq olsun, eşq olsun. Məzara kimi. Değerli vətənlərim, ruhumuz cismimizdən ayrılana kimi. Ölümünə, ölümünə. Aorta damarını kopardıb, bunları parça parça kopardana kimi. Əl çəkməyəcəyik. O gün uzaqda deyil. May ayını gözləyin. Aprel-may ayında gözəl xəbərlərlə qələbənin tamamını əldə edəcəyik ya da tamamını əldə eləməyə yolumuz açılacaq. Sağ olun, salamat qalın.